Vətən müharibəsi şəhidi Şahgündüz Cabbarova həsr olunan Gözlüyün Dağlar Gəlirəm adlı kitabın təqdimat mərasimi keçirilib. Onun haqqında deyilənlər, mən deyərdim ki, onun özünün dediklərini kölgədə qoyur. Yəni, özü o qədər vətənpərvər, o qədər vətənə bağlı, o qədər Azərbaycana bağlı bir övlad olub ki, o bağlılıq onu heç kim məcbur etmədən cəbhəyə yola saldı. Üçüncü, dördüncü, beşinci sinifə gedəndə Qarabağla bağlı verdiyi suallarla həmişə çox diqqəti cəlb eləyirdi. Biz nə vaxt hücum eləyəcəyik, nə vaxt döyüşəcəyik, nə vaxt Xocalının qisasını alacaq, nə vaxt Qarabağı azad eləyəcəyik kimi sualları ilə və yaradıcı olmağı ilə, şeir yazmağı, nəsir yazıları, sonra yaxşı saz çalmağı ilə seçilirdi. Normalda həmişə elə Şahgündüz öz cibində gətirdiyi bayrağı Laçına sancacağım demişdi. Yəni biz də onu, belə deyək də, o məsuliyyəti onun üzərinə buraxmışdıq ki, inşallah yəni biz onu gözləyirdik. Yəni normalda biz bir neçə dənə kənd, qəsəbəmi deyim, şəhərciyimi deyim, yəni çox yerlər almışdıq. Biz xüsusi təyinatlı həmlə əməliyyat taburu gedirdik və həmişə biz özümüz elə gündüzə deyirdik ki, o cibindəki bayrağımızı, üç rəngli bayrağımızı saxla, inşallah onu Laçında dağalandıracaq. Qismət olmadı, düzdür, bayraq getdi, ünvana çatdı, amma Şahgündüz tərəfindən gedib çatmadı. Bilirsiniz, mən gündüz kimi tələbələrlə həmişə fəxr eləmişəm və deyirdim ki, bunlar bizim genofondumuzdur, bilirsiniz. Gələcək, bax, biz bilirik ki, sağlam gəncliyimiz var, böyük əksəriyyəti bizim gənclərimiz sağlamdır. Mən bu gəncliyin içərisində işləyirəm. Ancaq bunların içərisində biraz yolunu dəyişənlər, çaşanlar da var. Onlar azlı olsalar var. Amma bugün bu müharibədə canını qoyan, ölən kim idi xanım? Əsasən, bax, bu gündüz kimi düşüncədə, gündüz qədər vətən sevən, millətini sevən, ailəsini sevən, soyuna, nəslinə hörmət edən bir oğlandı. Bu bizim genofonun itkisidir. Bax, bunların əvəzi olmayacaq. Gündüzün yeri boş qalacaq. Onun arzuları bugün həyata keçdi. Bugün Oğuldərədə, Laçında bayrağımız uzaldı və Oğuldərənin, onun arzusunu yaşadığı Laçının uca zirvələrindən birinə Şahgündüz zirvəsi adı verildi və bu təşəbbüs düşünürəm ki, bütün şəhidlərimizə aid edilsə daha yaxşı olar və Şahgündüz əməlləri ilə, o bütün varlığı ilə vətənə torpağa bağlı idi və həmişə də qabaqcadan o şəhidliyi sanki görürdü. Kitabda onun statusları var ki, məsələn, Azərbaycanın Qarabağın işğalına dözməyən bir adam kimi həmişə orada statuslar paylaşır və eyni zamanda özü də müharibə başlayanda hərbi səfərbərlik idarəsində gedib müharibədə iştirak etməsi arzusunda olduğunu bildirir və onun əməli ilə, belə deməyim ki, o dediyi sözlər burada onun bir şəxsiyyətin bütövlüyünü göstərir. O Laçını əslən kəndi olan Oğuldərəni görməsə belə, Oğuldərəni şəkillərdən, internetdən dəqiq araşdıran, ağsaqqallardan öyrənən və öz vətəninə, kəndinə bağlı bir idi və bunu da döyüş başlayarkən işini dayandırıb getməsi ilə sübut eləmişdi. Şahgündüzün ən böyük arzusu işğal altında olan torpaqlarımızın azad olunması uğrunda döyüşmək. Ata-baba yurdu olan Laçın rayonuna Azərbaycan bayrağını sancmaq idi. Elə o, döyüşə yollananda da Azərbaycanın üç rəngli bayrağına bürünmüşdü. Vurğulanıb ki, indi Şahgündüz Cabbarovun ruhu şaddır. Çünki torpaqlarımız işğaldan azad olunub. Laçında Azərbaycan bayrağı dalğalanır. Onun qohumları doğma Oğuldərə kəndini ziyarət edə bilirlər. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamları ilə Şahgündüz Habiloğlu Cabbarov ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub.